otellərdə fəaliyyət göstərən ictimai yaşayış obyektləri barədə müəyyən qaydalar tətbiq olunub. Bu qaydalara aidiyyətə dövlət qurumlarından ibarət monitorinq qrupları nəzarət edəcək. Həmin qaydalar nədən ibarətdir? Sujeti izləsəz biləcəksiniz. Məhmanxanaların əzlində fəaliyyət göstərən ictimai yaşayış müəssəslərinin fəaliyyətinə dair yeni qaydalar müəyyənləşib. Belə ki, burada müştərilər arasında növbəllik sistemi qurulmalı və digər qabaqlayıcı tədbirlər həyata keçirilməlidir. Qonaqların və işçi heyətinin daxil ola biləcəyi bütün məkanlarda maskasız şəxslərə qoruyucu vasitələr və digər gigiyena vasitələri təqdim olunmalıdır. Əsas başlıcı məsələlərdən biri qonaqların və işçi heyətinin e, beləlik davranış qaydalarına riayət etmə məsələsidir ki, burada məlumatlandırma öncədən çox əhəmiyyət kəsb edir. İşçilərin e, həmişə olduğu kimi bu dövrdə də şəxsi gigiyena qaydalarına riayət etmələri ciddi səviyyədə, həmçinin e, bu dövrün tələblərinə uyğun olaraq özlərində COVID-a xas e, simptomlar hiss edən işçilər işə gəlməməli və ya iş ərzində bu simptomları hiss edərsə e, dərhal işdən kənallaşmalıdır. Məhmanxanaların ictimai yaşayış zonalarında müştəri qəbulu zamanı adam başına müəyyən edilən sıxlıq normalarına riayət olunmalıdır. Həmçinin bu kimi obyektlərin gəlişində xüsusi lövhələrdə qida qəbulu yerlərinin ümumi sahəsi, oturacaq yerlərinin sayı, masalar arası məsafə, adam başına müəyyən edilən sıxlıq normaları əks olunmalıdır. İçəri daxil olan müştərilərin qızdırması, temperatur ölçüdür. Sıxlığın aradan kaldırılması üçün ara məsafəsinin qorunması tələb olunur qonaqlardan, qonaqların istifadəsində olanda, istifadəsində olan ərazilərdə mütəmadi olaraq dezinfeksiya işləri aparılır. Qeyd edək ki, bu tələblərə riayət olunmasına nəzarəti aidiyyəta dövlət qurumlarından ibarət monitorinq qrupları mütəmadi olaraq həyata keçirəcəklər.